Salam, ben Aynur Ənsarova, Azərbaycan Tibb Universitetinin Tibbi Biologiya ve Genetika kafedrasının dosentiyim. Bugünkü mühazirəmizin mövzusu genin quruluşu ve ekspresiyasıdır. Ancaq mühazirə keçməzdən əvvəl nəzərinizə çatdırmaq istəyirəm ki, bu mühazirələr Tibb Universitetində təhsil alan, deməli, müalicə profilaktika, hərbi tibb fakültəsi, stomatologiya fakültəsi və əczaçılıq fakültəsinin birinci kurs tələbələri üçün nəzərdə tutulur. İndi isə mühazirəmizin planı ilə tanış olaq. Genetikanın inkişaf tarixi, DNT, gen, genom, ekspresiya, transkripsiya, transliyasiya və nəhayət tənzimləmə mexanizmləri haqqında bugünkü mühazirəmizdə müzakirələr aparacaq. Əvvəlcə onu qeyd edeyim ki, genetika orqanizmlərin genlərini, irsiyyət və gen dəyişikliklərini öyrənən biologiyanın bir sahəsidir. Genetika biologiya fənlərinin kompleksində mərkəzi yerlərdən birini tutur. Eyni zamanda müasir genetika irsiyyət və dəyişkənlik hadisələrini biokimya, biofizika, sitologiya, embriyologiya, mikrobiologiya, zoologiya, botanika, seleksiya, bitkiçilik və heyvandarlıq kimi bioloji elmlərin nailiyyətlərinə əsaslanaraq öyrənir. Genetik tədqiqatlar bundan başqa biologiyanın nəzəri sahəsini, habelə zootexnikanı, baytarlığı, kənd təsərrüfatı heyvanlarının seleksiyasını, bitkilərin seleksiya və toxumluqçuluğunu, eyni zamanda tibbi xeyli zənginləşdirmişdir. Və molekulyar səviyyədə genetik tədqiqatların əsas obyekti nukleon turşuları, DNT və RNT molekullarıdır. Bunlar irsi informasiyanın saxlanılmasını, ötürülməsini və realizə olunmasını təmin edir. Virusları, bakteriyaları, göbələkləri, bitki və heyvan hücrələrinin orqanizmdən kənar becərmək və onların eyni zamanda nukleon turşularını öyrənmək, orqanizmlərin həyat fəaliyyəti prosesində genin təsirinin qanuna uyğunluqlarını müəyyən etməyə imkan verir. İstənilən çoxalma tipində orqanizmin ayrıca bir götürülmüş hər hansı bir somatik hüceyrəsi, eləcə də cinsi hüceyrələr məxsus olduqları orqanizmin əlamət və xassələrinə malik olmurlar. Yəni, orqanizmin əlamət və xassələri müəyyən şərait daxilində, canlının fərdi inkişaf prosesində müəyyən ciddi ardıcılıqla formalaşırlar. Yəni, orqanizmin cinsi hüceyrələri hazır başlanğıclara malik olmurlar. Onlarda orqanizm üçün xas olan əlamət və xassələrinin inkişafını təmin edə biləcək xüsusiyyətlər olur və onlara genlər deyilir. Genlər valideynlərdən alınan, orqanizm tərəfindən qorunub saxlanılan və gələcək nəsillərə ötürülən irsiyyət daşıyıcılarıdırlar. Və bu sahədə ilk müvəffəqiyyətli tədqiqat işi Gregor Mendel tərəfindən aparılmışdır. Ekranda Mendelin şəklini görürsünüz. Yəni, Mendel 1865-ci ildə öz qanunlarını müəyyən etmişdir. Lakin həmin devirdə Mendelin qanunları heç kimin nəzərini cəlb eləməmişdir. Çünki o öz müasirlərindən çox qabaqda, çox irəldə idi. Yəni, onları çox qabaqlamışdır. Mendelin kəşflərindən 35 il sonra, yəni 1900-cü ildə dünyanın müxtəlif ölkələrində, məsələn, Hugo de Vries, Karl Kariens və Erik Çermak kimi alimlərin şəkillərini görürsünüz ekranda və bu alimlər müxtəlif obyektlər üzərində tədqiqatlarla onların hər biri bir-birindən xəbərsiz olaraq Mendelin əldə elədiyi qanuna uyğunluqları əldə etmişlər. Yalnız bundan sonra məlum oldu ki, bu məsələlərin mahiyyətinə doğru dürüst olaraq ilk dəfə Mendel nail olmuşdur. Və beləliklə, bilirik ki, əlamət və xassələrin nəsildən nəslə ötürülməsini öyrənən elmə genetika elmi deyilir. Genetika termini 1906-cı ildə William Bateson elmə gətirmişdir ki, ekranda onun şəkilini görürsünüz və əlamət və xassələrin sonrakı nəsillərə verilməsi genlər vasitəsilə həyata keçirilir. Gen termini isə, deməli, Johansen Wilhelm, deməli, Ludwig ilk dəfə 1909-cu ildə elmə gətirmişdi və beləliklə də 1909-cu ildən sonra əlamət və xassələrin nəsildən nəsilə ötürülməsi fikri qəbul edildi.
Nükleen tuşlarının keşfi ve öğrenilmesine geldikdə isə Michel, yəni İsveçli bir həkim yaşısı, insanın leukositlərinin və eyni zamanda lazos balığı spermatozoidlərinin nüvəsində fosforla zəngin maddə aşkar etmişdi və onu nükleen adlandırmışdı. Kossel, yəni Alman bir həkim yaşısı Kossel isə nükleen maddəsinin fosfor turşusundan, CH-dan və eyni zamanda azot əsaslarından ibarət olmasını müəyyən etmişdir. Altman, Alman bir həkim yaşısı Altman nükleen maddəsinin turş komponentini, yəni nükleen turşusu adlandırmışdı. Bundan başqa Levin nükleen turşularının iki tipini, DNT və RNT, eyni zamanda DNT-nin azot əsaslarına adenin, guanin, sitozin və timin, RNT-nin azot əsaslarına isə adenin, guanin, sitozin, timinin əvəzinə isə urasil olduğunu aşkar etmişdi. Azot əsasları təkrarlanan tetronükleotidlər qaydasında yerləşirlər. Yəni bu fikri əvvəl Levin vermişdi. Bundan başqa Levinə görə DNT molekulasının tərkibinə daxil olan nükleotidlərdə azot əsasları təkrarlanan bloklar şəklində yerləşirlər. Levin hesab eləmişdi ki, əgər doğrudan da irsi informasiyaların nükleen turşuları vasitəsilə həyata keçirilirsə də, onda nükleotidlərin tərkibinə daxil olan bu azot əsasları ilə yalnız bağlı ola bilər. DNT reduplikasiya mexanizminin Mendelson və Stahl tərəfindən aşkar edilməsi irsi informasiyaların ötürülməsində DNT-nin rol oynaya bilmə ehtimalı haqqındakı fikirləri təsdiq elədi. Azotun iki izotopu var, yəni bunlardan azot 14 və eyni zamanda azot 15 izotopu. DNT molekulları azot 15, yəni ağır izotop mühitində uzun müddət saxlanıldıqdan sonra, şəkildə də görürsünüz ekranda, deməli, sonraki saxlandıqdan sonra burada göründüyü kimi tünd rənglər, yəni DNT zəncirini göstərir. Ancaq sonra Mendelson və Stahl sonralar bunu yüngül azot 14 izotopuna keçirmişlər və orada bir replikasiyadan sonra əvvəlki çəkinin yarısına malik olurlar, ekranda da görürsünüz şəkildə və bununla da onlar sübut etdilər ki, DNT-nin replikasiyası yarım konservativ üsulla gedir. Biddle və Tatum, deməli, öz təcrübələrini apardıqlar təcrübələrdən belə qənaətə gəldilər ki, bir gen, bir ferment, sonra isə bir gen, bir polipeptid zəncir konsepsiyasını formalaşdırmışlar. Fransız bir həkim kimyaçılarından Monaco, deməli, Escoli-də aşkar etmişdir ki, polinukleotid fosforilaza fermentinin nükleon turşuları ilə birləşərək polimer sintezin kataliz etməsini onlar sübuta yetirdilər. İrsi informasiyaların ötürülməsində DNT-nin rolu 3 mühim hadisə ilə sübuta yetirilmişdir. Bunlardan birincisi transformasiya, ikinci transduksiya, üçüncüsü isə konyugasiya. Ümumiyyətcə DNT nədir? DNT-nin əsas rolu hüceyrədə uzun müddətli informasiyaların saxlanmasıdır. Eyni zamanda DNT-nin ən önəmlisi gen olan bir sıra valideynlərdə bölünür. Kimyəvi cəhətdən DNT nükleen deyilən deməli vahidlərdən əmələ gələn uzun polimerdir. Hər bir nükleotid azot əsası, şəkər və fosfat qrupundan meydana gəlir ki, bunu ekranda şəkildə də görə bilərsiniz. DNT zəncirinin deməli özəyini fosfat və eyni zamanda şəkər qrupları əmələ gətirir və əsaslar isə burada ikili zəncirli, yəni iç qismində digər tərəflərdəki əsasla qarşı-qarşıya duran şəkildə yerləşir. DNT molekullarının bu cür ikili zəncirli halı təbiətdə əksəriyyət təşkil edir və spiral şəklində olaraq ikili sarmal adını alır. Məhz bu xüsusiyyət DNT-nin maddəsinin sürətinin çıxarılmasının və məlumatın RNT polimerinə ötürülməsinə imkan verir. Bu əzəlliklər hüceyrə strukturlarının yaradılması və fəaliyyəti, eləcə də informasiyanın sonraki nəsillərə ötürülməsi kimi vacib proseslərin əsasını təşkil edir. DNT genetik kod vasitəsilə nükleotidlərin ardıcıllığı şəklində saxlanılan genetik informasiya daşıyıcısıdır. Reduplikasiya adlanan proses nəticəsində DNT özünün genetik olaraq tamamilə eynisi olan iki müxtəlif nüsxəsini yaradır. Və belə molekulda saxlanılan irsi informasiyalar yeni nəsillərə
ötürülür. DNT'deki informasiyaların ötürülməsi transkripsiya və transliyasiya adlanan proseslər nəticəsində mümkün olur. Ümumiyyətlə transkripsiya DNT əsasında RNT-nin yaradılması, transliyasiya isə RNT əsasında zülalların istehsalıdır. İnsanda növə DNT-si, deməli ümumiyyətlə növədə olan bu DNT 46 parçadan ibarət olub, təxminən 3 milyard əsas cütdən ibarətdir. Və DNT-nin müəyyən bir hissəsi gen adlanır. Bioloji proseslər zamanı DNT molekullarında baş verən kiçik kənara çıxmalar irsi genetik xəstəliklərin yaranmasına səbəb olur. Genetiklər uzun illərdir ki, bu xəstəliklərlə mübarizəyə qoşulublar. Yeni əsrdə çox böyük kəşflər sayəsində gen mühəndisliyində əldə olan nailiyyətlərin tibbdə prinsipial olaraq yeni istiqamətlərin yaranmasına zəmin yaradı. Ancaq bu xəstəliklərdən bəzilərinin müalicəsi hələ də tapılmayıb. Yəni tibb nailiyyətlər sayəsində ingilis alimləri ana və atadan keçə biləcək bütün genetik xəstəlikləri körpə hələ rüşeym halında ikən aşkar edən testlər yaradıblar. Ümumiyyətcə, dediyimiz kimi, DNT mikromolekulu özündə genetik informasiyanı saxlayır və bu informasiyanın əsasında canlı orqanizmlərin quruluşu, inkişaf və funksiyalarının genetik proqramı nəsildən nəsilə ötürülür. DNT-nin üzərində müxtəlif RNT-lərin və zülalların quruluşu haqqında məlumat saxlayır və heyvan hüceyrələrinin DNT-si nüvə xromosomlarında və mitoxondriyalarda yerləşir. Və DNT nukleotidlərinin təkrarından ibarət polimer zəncirdir. Hər bir nukleotid azot əsasından, dezoksiribozadan və fosfat qrupundan təşkil olunmuşdur ki, artıq siz bunu orta məktəb proqramlarından da, dərsliklərindən də bilirsiniz. Və DNT tək zəncirdə nukleotidlər dezoksiriboza və fosfat qrupu əsasında fosfodiefir rabitələr ilə birləşir. DNT azot əsaslarının hesabına bir-biri ilə birləşib qarşı-qarşıya duran iki zəncirdən ibarətdir. Və bu makromolekul spiral şəklində burulmuşdur və DNT spiralı, məsələn, sağ istiqamətdə A və B DNT-lər, sol istiqamətdə isə Z DNT burulmuşdur. Ümumiyyətcə, DNT-də azot əsaslarının 4 növü vardır. Adenin, guanin, sitozin və timin. Bir də DNT-nin bir zəncirdəki azot əsasları qarşıdakı ikinci zəncirin azot əsası ilə hidrogen rabitələri vasitəsilə komplementar olaraq birləşir. Adenin yalnız timinlə, guanin isə sitozinlə birləşir. Və bu 4 nukleotiddən ibarət ardıcıllıq müxtəlif RNT-lər, yəni bura mRNT, rRNT, nRNT-lər olmaqla və zülallar haqqında irsi məlumatı kodlaşdırmağa imkan verir. ADNT sağ istiqamətdə qurulmuş iki spirallı makromolekuldur və hər bir burum 11 cüt nukleotiddən təşkil olunmuşdur və iki qonşu nukleotid cütü arasındakı olan məsafə təqribən 0,134 nanometr, spiralın diametri isə təqribən 2,3 nanometr və spiralın oxu boyu burulma bıçağı isə 32,7 dərəcədir. Yəni, DNT-RNT kompleksinin əmələ gəlməsi üçün ADNT-nin olması əsas şərtdir. Belə ki, OH qrupunun olmasına görə transkripsiya zamanı RNT polimeraza yalnız ADNT-dən istifadə edə bilir və ADNT-nin ultrabənövşəyə şüalanmaya daha çox davamlıdır. BDNT sağ istiqamətdə vurulmuş iki spirallı makromolekuldur və hər bir burum 10,4 cüt nukleotiddən təşkil olunmuşdur və eyni zamanda iki qonşu nukleotid cütü arasındakı məsafə isə təqribən 0,34 nanometr, spiralın diametri 2 nanometr və spiralın oxu boyu burulma bıçağı isə 34,6 dərəcədir. Spiralın oxu nukleotidlərin üzərindəki deməli keçidliyi üçün bu BDNT-də böyük və kiçik çökəkliklər daha zəif formalaşır. Onların dərinliyi demək olar ki, fərqlənmir, lakin eni müxtəlifdir. Tərkibində su çox olan, nəmlik dərəcəsi yüksək liflərdə və su məhsullarında, həmin bu məhsullarda DNT B formada əsasən olur. Z DNT
Zeytin de sol istikamette vurulmuş iki spirallı makromoleküldür. Aynı zamanda ZTNT birbirine azot esasları arasında hidrojen rabiteleriyle birleşmiş iki antiparalel zincirden ibarettir. Ve her bir burun 12 cüt nükleotitten teşkil olunmuştur. Spiralın diametre 1,8 nanometre, spiralın oku boyu burulma bıçağı ise 60,2 derecedir. ADNT ve BDNT'den farklı olarak ZTNT'de büyük çökeklik çok enlidir ve demek olar ki seçilmir. Ve eyni zamanda kiçik çökəkli isə dar və dərindir. Beləliklə, DNT formaları müxtəlifdir. Bunlardan A, B və Z DNT-lərin bir-birlərindən həm eyni zamanda burunda yerləşən nükleotidlərinin sayına görə, spiralın diametrə görə, spiralın oxu boyu burulma bıçağına görə də bunların bir-birlərindən fərqli olduğu ilə tanış olduq. Ümumiyyətcə, Z DNT-də fosfatlar birbirlerine ekvivalent değil, spiralın oxundan müxtəlif mesafelerde yerleşir. Yani guanin nükleotidi için bu mesela 0'dan %62 nanometr, stazin nükleotidleri için 0'dan %76 nanometr təşkil edir. Ekranda da görürsünüz, şekilde de görebilirsiniz. Yani Z DNT zincirinde dezoksiribozalar demeli əks istiqamətlərdə yönelmiştir. Ve ona göre de bu zincirde fosfat grubunun birleştiği xətt zigzag şeklindedir. Ve Z DNT'nin adı da məhz buradan, yəni zigzag sözündən götürülmüştür. Z DNT iki qaz spiralın deməli, sabit forması kimi praktik olarak mevcut değil. Z DNT'nin sol istiqamətdə vurulmuş bu spiralı müvəqqəti quruluşu olub, bioloji fəallıq nəticəsində yaranan və sürətlə dağılır. B DNT ve Z DNT'nin birbirlerine keçid verip biri diğerine çevrilebilir. Ve belə keçid fosfodiefir qəfəsin mənfi yükünü nötrallaşdıran, deməli kationların qatılığının dəyişməsi zamanı baş verir. Z DNT'nin deməli bioloji funksiyaları hələ axıra qədər müəyyən edilməmişdir. Hesab olunur ki, Z transkripsiya səviyyəsində genlərin ekspresiyasının tənzimlənməsi prosesində iştirak edir. Ve belə tənzimlənmə Z DNT üçün spesifik olan zülallarla birləşməklə zəncirin yüksək dərəcədə spirallaşması yolu ilə həyata keçirilir. Genlərin ekspresiyasının tənzimlənməsi, deməli spermidinin kationlarının təsviri və eyni zamanda da dezoksidinin metilləşməsi ilə mümkündür. Yəni Z DNT transkripsiya prosesində yüksək dərəcədə spirallaşmanı təmin edir və bilavasitə transkripsiyadan sonra əmələ gəlir. ZDNT politin xromosomlarının disklər arası sahələrində müəyyən edilmişdir və nükleosom deməli quruluşunun yalnız BDNT ilə DNT-sində də vardır və BDNT-nin ZDNT-yə keçidi nükleosomların və eyni zamanda xromatidlərin strukturlarını dağıdır. ZDNT'nin yeniden BDNT'ye çevrilmesi onun tənzimləyici funksiyasını göstərir. Yəni, məsələn, etimbromidin transomlarında toksit təsiri onların DNT'nin ZDNT'ye çevrilmesiyle əlaqədardır. Və eyni zamanda BDNT zənciri burada açılır. ZDNT'ye isə həmin bu ZDNT'ye çevrilir və replikasiya, reparasiya qabiliyyətini itirir. Ümumiyyətcə, RNT-nin bütün tipləri DNT matriksi üzərində irsi məlumatın RNT-yə köçürülməsi prosesində, yəni transkripsiya zamanı sintez olunur. Və bu RNT-lər sonrakı mərhələdə zülalların sintezi prosesini həyata keçirirlər. Və zülalların kodlaşdıran nükleotid ardıcıllığından başqa, DNT-də regulyator və struktur funksiyaları yerinə yetirən gen sahələrinə uyğun ardıcıllıqlar vardır. Ekaryotların genomunda öz yerini sərbəst dəyişə bilən mobil genetik elementlərə və yaxud da ki transpozonlara tez-tez rast gəlinir. Ümumiyyətcə transpozonlar nədir? Transpozonlar genom daxilində yerini dəyişə bilən, yəni transpozisiya oluna bilinən və çoxalma qabiliyyətinə malik DNT sahələridir. Transpozonlar formal olaraq genomun kodlaşdırılmayan sahələrinə aid edilir. Genom DNT'nin bu hissəsini
nükleotid ardıcılığı zülalların quruluşu haqqında hər hansı bir məlumatı saxlamır və bəzi hallarda onlar müəyyən fermentləri kodlaşdıra bilir. Transpozonlar müxtəlif növlərdə genomun 15-85%-ni, insan genomunun isə 45%-ni təşkil edir. DNT-nin quruluşunun açılması biologiyanın inkişaf tarixində mühüm bir dönüş nöqtəsinə çevrilmişdir. Yəni, bu kəşfə görə isə ekranda gördüyünüz kimi Crick, Olson və Wilkins 1962-ci ildə Nobel mükafatına layiq görüldülər. Ümumiyyətcə, DNT-nin iki qat spiral zəncirinin quruluşu modeli 1953-cü ildə Olson-Crick modeli kimi məşhur idi və Çarqafın təkrarlanmayan tetranukleotid qaydasından, sonra Wilkins və Rosaldin DNT molekullarının retinografik təsvirindən istifadə edərək Olson və Crick DNT-nin iki qat spiral zəncirinin quruluş modelini müəyyən etdilər 1953-cü ildə. Ekranda Rosalind Franklin'in şəklini görürsünüz. Yəni, kristallograf olan Rosalind Franklin ilk dəfə olaraq DNT-nin rentgenogramını almışdır. Yəni, Britaniyacı kimyacı bu DNT-nin rentgenografik təsvirini 1952-ci ildə almağa nail olmuşdur ki, foto 51 ekranda görürsünüz. Yəni, o belə bir qənaətə gəlmişdir ki, DNT molekulası iki zəncirdən ibarətdir. Çünki həmin dövrdə bu məlum deyildir. Yəni, sonralar titrlənmə yolu ilə məlum olmuşdur. Franklin tədqiqatları olmadan qeyd elədiyim kimi, bəyat da qeyd etdiyim kimi, Olson və Crick'in DNT-nin quruluşu haqqında hər hansı bir nəticəyə gələ bilməzdilər. Franklin 1958-ci ildə xərçəng xəstəliyindən vəfat edir. Burada isə ekranda Çarqafın şəkilini görürsünüz və Amerika biokimyacısı Erwin Çarqaf nükleon turşuları ilə bağlı tədqiqatlar aparmışdır və burada çox mühüm bir nəticələr əldə etdi və bunlar Çarqaf qaydası adlandırıldı. Çarqaf qaydası 3 mühüm maddədən ibarətdir. Birincisi, DNT molekullarında adenin həlqəsinin sayı timin həlqəsinin sayına, guanin həlqəsinin sayı isə sitazin həlqəsinin sayına bərabərdir. İkinci, bir DNT molekulunda purin əsaslarının miqdarı pirimidin əsaslarının miqdarına bərabərdir. Üçüncü əsas qayda isə müxtəlif növlərin DNT molekullarında adenin və timin komplementar cütünün sayı guanin və sitazin komplementar cütlüyünün sayına bərabər deyil. Yəni, adenin və timin guanin və sitazinə bərabər deyil. Bu isə təkrarlanmayan tetranukleotid qaydası adlanır. Ümumiyyətcə, eukaryot hücrələrdə genetik məlumatın deməli, təbii daşıcısı DNT və histon zülallardan təşkil olunmuş xromatin nükleoprotein kompleksidir. Xromatinin əsas təkrarlanan nahiyyəsi, deməli, vahidi nükleosomlardır. Və nükleosom özü zülal aktomerinin və yaxud da ki, zülal özəyinin ətrafında vurulmuş DNT-nin, məsələn, 147 cüt nükleotiddən ibarət ardıcılığında və oktamerə birləşməyən DNT linkindən təşkil olunmuşdur. Zülal oktamer və yaxud da ki, özək H2A, H2B, H3 ekranda şəkildə də görürsünüz, H4 histon zülallarından əmələ gəlmişdir. Histonların xromatinlə birləşməsi, deməli, DNT kompleksinin formalaşması yalnız S fazada baş verir ki, histon genlərin ekspresiyası hüceyrənin həyat dövrəsi ilə tənzimlənir. Histonların mRNT-ləri, deməli, qruplarda paylanaraq bir neçə genlərdən transkripsiya olunur. Məsələn, H1 histonu H3, H4, deməli, tetramer rayonunda, burada linker DNT-sinin ucları qarşılıqla əlaqədə olurlar və DNT-nin kompakt yığılmasının bütün səviyyəsi üçün əsas rol nükleosomlara məxsusdurlar. Ümumiyyətcə, eukaryot orqanizmlərdə əsasən DNA qablaşdırma vahididir. Yəni, bu səbəbdən də xromatinin ən kiçik sıxılma deməli, elementi sayılırlar. Ekranda nükleosomun şəklini görürsünüz və nükleosom, deməli, histonlar adlanan bir oktamer zülal və yaxud da təxminən 140 DNT-nin sarıldığı baraban şəkilli bir quruluş
şeklinde kurulup ve demek olar ki iki tam dönüşedir. Ve evvel əlavə olarak deməli əlavə 40 HDA DNT nükleosomlarının bir hissesi sayılır ve daha mürekkep kromatin strukturlarında bir nükleosomla diğeri arasında fiziki devamlılığı imkan veren DNT'nin bir hissesidir. Histon kodu deməli moleküler olarak en yaxşı anlaşılan ilk deməli genetik nəzarət elementlerden biriydi. Xüsusiyyətləri nükleosomların aşağıdakılara imkan verir. Deməli en çok birincisi DNT'nin nüvənin məhdud boşluğuna deməli sığması üçün qablaşdırılmasında, eyni zamanda ekspres olunan xromatin ilə, yəni eukromatin ilə səssiz xromatin, yəni heterokromatin arasındakı bölməni təyin edirlər. Bundan başqa nükleosomlar bütün xromatini həm məkan, həm də ki funksional olaraq nüvədə təşkil edir və bunlar sözdə histon deməli kodları, zülallarını kodlayan genlərin ifadəsini və deməli ifadə səviyyəsini təyin edən kovalent modifikasiyasının substratını təmsil edirlər. DNT nükleosomunu deməli ekranda da görürsüz şəkildə ən əsas mənada nükleosomlar DNT və zülallardan ibarətdir. Yəni bunların tərkibi bundan ibarətdir. DNT deməli eukaryot hüceyrələrinin nüvəsində mövcud olan hər hansı bir cüt zolaqlı DNT ola bilər və nükleosomlar zülalların hamısı deməli histonlar adlanan zülallar sırasına aiddir və bu histonlar əsas amin turşusu qalıqlarının yükü yüksək olan kiçik zülallardır. Və bu kovalent kimyəvi bağın sərtliyinə çatmadan DNT-nin yüksək mənfi yükünün qarşısını almağa və iki molekul arasında səmərəli fiziki qarşılıqlı əlaqəni qurmağa imkan verir. Histonlar qeyd elədiyim kimi şəkildə də görürsüz. H2A, H2B, H3 və H4 histonların hər birinin iki deməli nüsxəsi və yaxud da ki monomerləri olan bir nağaraya bənzər bir oktamer əmələ gətirirlər. Və DNT oktamerinin tərəfində deməli demək olar ki iki dəfə tam çevrilir və daha sonra isə histon 1 ilə birləşən bağlayıcı DNT-nin bir hissəsi ilə davam edir və başqa bir histon oktamerində isə iki tam dönüş etmək üçün qayıdır. Oktamer dəsti əlaqəli DNT və onunla əlaqələndirici DNT nükleosomudur və eyni zamanda xromatinin sıxılmasının sxemini görürsünüz ekranda. Ümumiyyətlə genomik deməli DNT son dərəcə kiçik bir nüvə daxilində sıxılmalı və düzəldilməli olduqda uzun molekullardan ibarətdir ki, bu sıxılışmada deməli ilk addım nükleosomların əmələ gəlməsi yolu ilə həyata keçirilir. Yalnız bu addımla DNT təxminən 75 dəfə sıxıla bilir. Və bu sonraki deməli xromatin sıxılma səviyyəsinin həmin qurulduğu xətti bir lif meydana gətirir. 30 nanometr lift, sonra ilmələr və demək olar ki bir hüceyrə və yaxud da ki mitoz ya da ki meyoz yolu ilə bölündükdə son dərəcə sıxılma dərəcəsi sırasıyla mitotik və yaxud da ki meyotik xromosomunun özüdür. Və histon oktameri ilə DNT-nin qarşılıqlı təsiri nükleosomların dinamik sıxılma və yaxud da ki xromatinin parçalanması elementləri halına gətirmək üçün lazım olan deməli aşkanlıq itirmədən təsiri birləşdirməni qismən izah edir. Ancaq daha təəccüblü bir qarşılıqlı əlaqə elementi var ki, histonların azotermin ucları daha kompakt və yaxud da ki təsirsiz oktamerin içərisindən kənarda qalır. Və qeyd elədiyim kimi histon kodu və yaxud da ki gen ifadəsi dedikdə bu ucular yalnız DNT ilə fiziki olaraq qarşılıqlı əlaqədə deyil, eyni zamanda xromatinin sıxılma dərəcəsi ilə əlaqəli DNT-nin ifadəsinin asılı olacağı bir sıra kovalent dəyişikliklərə məruz qalır. Kovalent modifikasiyaların növü və sayı baxımından digər şeylər arasında deməli toplu olaraq histon kodu olaraq da ola bilirlər. Deməli bu modifikasiyalar arasında histonların
terminlerindeki deməli arginin ve lizin qalıqlarının fosforilləşməsi, sonra metilasyon veya da ki asetilasiya her yerde yayılma veya da ki simbolizasyon burada daxildir ve aynı zamanda her bir değişiklik eyni molekulların içerisinden başkaları ile birlikte ya diğer histonların xüsusilə H3 histonlarının qalığında əlaqəli DNT-nin deməli ekspresiyasının veya da ki olmamasını, həmçinin de burada xromatinin sıxılma dərəcəsini təyin edəcəkdir. Ümumi bir qayda olarak, məsələn, deməli hipermetilə edilmiş ve hipoasetil edilmiş histonların əlaqəli DNT-nin ifadə olunmadığı veya da ki xromatinin daha kompakt vəziyyətdə olduğunu təyin etdiyi görülmüştür ve bunun əksin olarak xromatin deməli DNT histonları hiperasetilil veya da ki hipometilləşdirilmiş bir xromatinlə əlaqələndirilir. E-xromatin ve heteroxromatinlər. Artıq histonların kovalent modifikasiya vəziyyətinin ekspresyon dərəcəsini veya da ki lokal xromatinin sıxılmasını təyin edə bildiyi gördük ve qlobal səviyyədə xromatinin sıxılması da nükleosomlarda histonların kovalent modifikasiyası ile tənzimlənir. Məsələn, konstruktiv deməli heteroxromatinin nüvə məsafələrinin deməli boş qoyaraq nüvə laminasını deməli yapışmağa meyilli olduğu burada göstərilmişdir. Ümumiyyətlə bir tərəfdən qurucu deməli xromatin və bunu DNT-nin transkripsiya aparılmasına məruz qalan böyük bir deməli döngələr edir və genomik olaraq DNT-nin digər bölgələri orqanizmin inkişaf müddətində böyütmə şəraitində və böyümə şəraitindən başqa hüceyrə deməli şəxsiyyətinə və ya da ki başqa və sairə asılı olaraq bu iki vəziyyət arasında salınır. Digər funksiyalarına gəldikdə eukaryot orqanizmlərin hüceyrə inkişafı, ifadəsi və saxlanılması planlarını yerinə yetirməkdən ötürü genetik potensiallarının nə vaxt və necə təzahür etməsi lazım olduğunu yaxşı tənzimləməlidir. Və bundan sonra genlərdə saxlanılan məlumatlardan başlayaraq bunlar transkripsiya vəziyyətini təyin edir və təyin edən müəyyən bir bölgələrdə nüvədə yerləşirlər. Ekranda nükleosomları deməli görürsünüz və qeyd edelim ki, bu səbəbdən də nükleosomların müəyyənləşdirməklə kömək etdiyi bu xromatin dəyişikliklərindən əsas rollardan birini də deməli onların yerləşdirən nüvənin təşkili və yaxud da ki arxitekturası olduğunu söyləyə bilərik. Və bu arxitektura məlumat qablaşdırılmasının və bu model elementlərinin mövcudluğu sayəsində miras qalır və filogenetik olaraq qorunur. Yəni histonlar H2A, H2B, H3 və H4 histonlarının hər birinin iki nüsxəsi və yaxud da ki monomerləri olan bir naraya bənzəyir və eyni zamanda da qeyd elədiyimiz kimi də bir oktamer əmələ gətirir ki, DNT oktamerinin tərəfindən demək olar ki, iki dəfə tam çevrilir və daha sonra H1 ilə birləşən bağlayıcı DNT-nin bir hissəsi ilə davam edir və başqa bir histon oktamerində iki tam dönüş etmək üçün qayıdır. Və DNT özünü törədən makromolekuldur. Onun replikasiyası yarım konservativ üsulla baş verir və hər yeni əmələ gələn bu molekul özündə əvvəlki molekulların bir zənciri və onun matriksində komplementar olaraq sintez olunan yeni zənciri birləşdirir. DNT-nin replikasiyası. DNT-nin replikasiyası və DNT-nin histon kompleksinin formalaşması interfazanın sintetik dövründə, yəni S dövründə baş verir və ilkin DNT-də zəncirlərin ayrılması, deməli, ORI nöqtəsindən başlayır. Ekrana diqqətlə fikir versə, şəkildə bu hissələri, deməli, görə bilərsiniz. Və bu nöqtədən ATF enerjisindən istifadə edərək hidrogen rabitələrini kəsən helikaza fermenti tanıyır. Ayrılmış zəncirlərin yenidən birləşməsi üçün onlar müəyyən məsafədə saxlanılan SSP2 zülalı DNT-nin sabit quruluşunu pozur.
Ve bu zülallar dezoksiribozafosfat gövde boyunca bir cərgədə yerləşirlər ve SSBP zülalı hesabına replikasiya çəngəli adlanan replikasiya zonası əmələ gəlir. Ve replikasiyanın başlanğıc nöqtəsi 300 cüt nukleotiddən təşkil olunmuşdur ki, DNT-nin replikasiya vahidi replikon replikasiyasının deməli inisiasiya nöqtəsindən terminasiyaya qədər nukleotid ardıcılığını əhatə edir. DNT-nin elongasiyası üçün 3 sərbəst ucu olan primer lazımdır. Yalnız ilkin DNT molekullarının zəncirlərindən birinə belə 3 deməli OH uclu RNT primer birləşdikdən sonra DNT polimerazalar fəaliyyət göstərir. DNT matriks üzerinde RNT primaza fermentlerinin təsiri altında 5-15 nukleotiddən ibarət qısa RNT fragmentleri sintez olunur. Ve bu proses üçün sərbəst deməli 3 OH uc tələb olunmur. Yəni RNT primerlerde DNT polimeraza 3 fermenti 5 dezoksiribonukleotidlər birləşdirilir ve DNT polimeraza 1 RNT primerleri kəsir ve onu DNT'nin nukleotid ardıcılığı ile birleştirir. Ve DNT makromolekullarında 2 polinukleotid zincirleri antiparalel yerleşir. Ekranda şekilde de bunu görebilirsiniz. Yani zincirlerden biri 5'ten 3'e doğru istikamette uzanırsa da ikincisi birincinin tam əksin olarak 3'ten 5 istikametine yani 3 serbest ucdan 5 serbest uc istikametine malikdir. DNT polimeraza 3 fermenti DNT'nin sintezini yalnız 5-3 istiqamətində aparır. Ona görə də replikasiya çəngəli hüdudunda sintez 2 müxtəlif istiqamətlərdə gedir. Və DNT'nin fasiləsiz sintezi üçün matriks açılmış zəncirlərdən yalnız biri ola bilir. Və bu zəncir aparıcı və yaxud da ki, lider zəncir adlanır. Replikasiya çəngəlinin əks zəncirinin və yaxud da ki, gecikən zəncir üzərində DNT-nin fasiləli sintezinin yeni-yeni inisiasiya nöqtələri əmələ gəlir və fasiləli sintez zamanı RNT primerlərin kəsilməsi və yaxud da kənarlaşdırılması, eləcə də çatışma nukleotidlərin sintezi DNT polimeraza 1 fermenti ilə həyata keçirilir. Ayrı-ayrı Okazaki fragmentləri arasında fosfodiesterler rabiteler yaratmakla onları birleştiren ferment DNT ligazıdır. Ekaryotlarda Okazaki fragmentleri demeli çok küçüktür ve 100-200 nukleotitlerden təşkil olunmuştur ve her bir fragmentin sintezinden evvel RNT primerler formalaşır ve ekaryotların geciken zincirinde DNT primerler təqribən dediğim kimi 200 nukleotit intervalda sintez olunur ve DNT polimeraza 3 fermentinin dimer kompleksinin her bir monomeri tek zincirli matrikse birleşir. DNT polimeraza 3 fermentinin beta subvahitleri DNT zincirleriyle sürüşen qıfıl sistemi əmələ gətirir ve onların core ferment sisteminden çıxarılmasının qarşısını alır. Ve lider zincirde DNT'nin fasiləsiz sintezi gedir. Geri kalan zincir ilgi əmələ gətirir. Ümumiyyətcə gen nədir? Gen dedik ki, canlılarda nesilden nesilə bioloji xassələrin ötürülməsi prosesine, yəni irsi genetikasının əsas vahididir. Nukleon turşularının, yəni DNT və RNT'nin müəyyən bir hissəsi olub, nukleotid ardıcılığında informasiya vasitəsilə, deməli, müəyyən zülal və yaxud da ki, funksional RNT əmələ gətirir. Genlər fenotipik xassələrinin ata-anadan oğul-qıza ötürülməsini fərdlər arasında bənzərliklərinin əsasını təşkil edir. Gen deməli eyni zamanda dedi ki, canlı orqanizmin irsiyyətinin strukturu və funksional vahididir. Gen polipeptiddə amin turşuları və funksional RNT-də nukleotidlərin ardıcılığını müəyyən edən DNT-nin sayəsidir. Və genlər çoxalma prosesində qeyd elədiyimiz kimi valideynlərdən nəslə ötürülən irsi əlamətləri müəyyən edir. Gen və genotip terminlərini Johansen tərəfindən elmə daxil edilmişdir.
Morgan geni irsiyyətin bölünməz elementar vahidi kimi qəbul edərək gen nəzəriyyəsinin əsas müddəalarını müəyyən etmişdir. Morgana görə gen reduplikasiya etmək və hüceyrə nəsilləri arasındakı qanuna uyğun, deməli paylanma xassəsinə malikdir. İkinci, gen mutasiya vahididir. Üç, gen rekombinasiya vahididir. Və dördüncü isə gen funksional vahiddir. İrsi informasiyaların saxlanması və ötürülməsi ilə bağlı fikirlərə gəldikdə 19-cu əsrdə, məsələn, Traube canlı hüceyrələrdəki katalitik aktivlik onlarda olan zülallarla müəyyən edib, fikrini irəli sürmüşdür. Nigel isə hüceyrə plazması qidalandırıcı və deməli idioplazmaya ayrılır, fikrini irəli sürmüşdür. Məsələn, Weismann orqanizmdə iki cür plazma olur, Duchenne plazması və deməli somatoplazma. Cinsi hüceyrələr və eyni zamanda onların maya hüceyrələri, deməli ki, plazmadan, orqanizmin digər hüceyrələri isə somatoplazmadan ibarət olduğunu fikrini 1883-cü ildə Weismann irəli sürmüşdür. Sonra Dubin'in deməli drozofil milçəkləri üzərində apardığı təcrübələrlə sübut etdi ki, genlər irsiyyət və dəyişkənliyin daha mürəkkəb vahididir. Və hər gen bazigendən və hər bazigen isə transgenlərdən ibarətdir. Hər transgen müstəqil olaraq mutasiyaya uğraya bilir. Məsələn, bazigen, yəni eyni, yəni əsas genlərdən ibarət genlərə deyilir. Transgen isə genin kiçik bir sahəsinə deyilir. Genetikada bir genin iki mutant allelini daşıyan fərdə compound deyilir. Edward Lewis bir genin iki mutant allelinin compoundlara analizici çarpazlaşma tətbiq etməklə alelil genlərin uyğun lokuslara arasında rekombinasiyanın gedə bilməsini sübut eləmişdir. Genetikada bir genin iki fərqli resessivliyini daşıyan fərdlərə compound deyilir. Bundan başqa moleküler biologiya elmi geni aşağıdakı kimi xarakterize edir. Gen, deməli bir zülal və bir mRNA molekullarının quruluş haqqında olan tam genetik informasiya saxlayan DNT sahəsidir. Və bu funksional moleküler hüceyrə və orqanizm səviyyəsində inkişaf, böyümə, çoxalma və digər fizioloji prosesləri müəyyən edir. Gen DNT-də bir sıra, deməli, spesifik nukleotid ardıcıllıqlarının olması ilə fərqlənir. Onlardan biri promotorlardır. Promotorlar genin işinin tənzimlənməsi prosesində bilavasitə iştirak edirlər. Gen tərkibində bir neçə yüz cüt nukleotid və 1 milyon cüt nukleotidə qədər DNT ardıcıllıqlarını birləşdirir. Və eyni zamanda bu ardıcıllıqlarda zülalların ilkin quruluşu haqqında informasiyanı kodlaşdırılmışdır. Gendə olan məlumatın ardıcıl və düzgün köçürülməsi üçün insiyasiya kodunun amin turşusu ardıcıllığı haqqında məlumat saxlayan, deməli, kodonların və terminasiya kodunun olması əsas şərtdir. Kodon 3 ardıcıl yerləşmiş nukleotid birləşməsindən əmələ gəlmişdir və zülalların tərkibində amin turşularının ardıcıllığı kodonların gendə ardıcıllığı ilə müəyyən edilir. Gen, deməli, inişinin tənzimlənməsi və yaxud da ki, nukleotid ardıcıllığı genomda müxtəlif məsafələrdə, hətta milyon cüt nukleotid uzaqda ola bilər. Və belə bir tənzimləyici DNT ardıcıllığına, deməli, enhanserlər, sonra insulyatorlar və silencerlər aiddir. Beləliklə, gen anlayışı heç də DNT-nin zülalları kodlaşdıran sahələri kimi başa düşülmür. Yəni genlər həm də DNT-nin struktur, funksional və tənzimləyici prosesləri idarə edən nukleotid ardıcıllıqlarıdır. Prokaryotlarda genin quruluşundan onu demək olar ki, prokaryotlarda genomin operon quruluşu səciyyəvidir. Yəni, deməli bağırsaq çöpü bakteriyalarının, laktoza operonunun promotor, operator deməli 3 struktur gen və terminatorlardan təşkil olunmuşdur ki, zülal reseptoru kodlaşdıran və genomun başqa deməli bir hissəsində yerləşən gen regulator operonundan təqribən 35 cüt nukleotid məsafədə DNT ardıcıllığıdır. Gen regulator operonun
terkibine dahil değil ve aferona dahil olan promotorun işini tenzimlemek. Prokaryotlarda genomun demeli, operon quruluşuna misal kimi, demeli, qeyd elədiyimiz kimi bağırsaq çöpü bakteriyalarının laktoza, triptofan ve primidin aferonlarını göstermek olar ki, operonun başlangıcında, yani sol ucu ve sonunda, yani sağ ucu tənzimləyici sahələr yerleşir. Aferon demeli promotorla başlayır ve terminatorla qurtarır. Bundan başqa, demeli triptofan aferonunda olduğu kimi, hər bir struktur genin ayrılıqda promotor ve terminatoru da ola bilər. Aferonun genleri arasında heterokromatin gen ayrıcı sahələr ve struktur genlerin daxilində demeli intronlar yoxdur. Prokaryotlardan farklı olarak eukaryotların genleri genomun aferon quruluşunu əmələ gətirmirlər. Eukaryotlarda genin quruluşundan onu demək olar ki, genlerin hər birinin ayrıqda promotorları ve terminatorları qeyd elədiyi olur. Eukaryotların genleri mürəkkəb quruluşladır. Onların tərkibində gen məhsullarının sintezi üçün məlumat saxlamayan DNA ardıcıllıqları, intronlar vardır. Eukaryotların genlerinde genetik məlumat saxlayan sahələr, intronlar, sintez üçün lazım olan məlumat saxlayan sahələr isə eksonlar adlanır. Eukaryotların genlerinin mühüm tərkib hissəsi onların tənzimləyici sahəsidir. Yəni genlerdeki həmin tənzimləyici sahələrin hesabına hücrə gen məhsullarının sintezi zəiflədib sürətləndirə bilir. Yəni genin tərkibində belə regulyator ardıcıllıqların olması eukaryotlarda genlerin işini çox dəqiqliklə tənzimləmə imkanı verir. Məsələn, promotor deməli eukaryotların genlərində ən mühüm regulyator ardıcıllıqlarından biri olub, transkripsiyanın başlanğıc nöqtələrindən solda yerləşir. Eukaryotlarda genin quruluşuna onu demək olar ki, 5 transliyasiya olunmayan sahə, yəni 5 sərbəst ucdan və yaxud da ki, lider transkripsiyanın başlanğıc nöqtəsindən start koduna qədər sahəni əhatə edir. Genin tərkibinə kodlaşdıran eksonlar ve kodlaşdırmayan intronlar daxildir. Heterogen nüvə RNT-sinin tərkibində intronlar kəsilir. mRNT-nin yalnız eksonlardan təşkil olunmuşdur. Ve 3 sərbəst ucda, yəni 3 transliyasiya olunmayan veya da ki trailer sahə stop kodunlardan ve eyni zamanda AAA, UAA poliliderləşdirmə sahəsinə qədər olan hissəsini əhatə edir ki, burada da 5 TOS və 3 TOS demək transkripsiya olunur və yetkin tərkibinə daxil olan transliyasiya proseslərini həyata keçirə bilir. Ümumiyyətcə, eukaryotlarda genin quruluşunu deməli nəzər salsaq görərik ki, genlərin əksəriyyəti fasiləli quruluşa malikdir. Yəni, onların tərkibində kodlaşdırılan ardıcıllıq eksonlar ve kodlaşdırılmayan ardıcıllıq intronlar dedik ki var ve genler eksonlarla başlayıp demeli eksonlarla kurtarır. Yani eksonların arasında yerleşen bu intronların sayı çok farklı olabilir. Mesela globin genlerinde 3 ekson 2 intron olur. Sonra distrofin geninin terkibinde ise 79 intron daxildir. İntronların ölçüleri eksonların ölçülerinden büyüktür. Ona göre de eksonlar genin az bir hissesini teşkil edir. Eukaryotların bazı genlerinde intronlar yoktur ve histonların interferonların mesela memelilerin ve aynı zamanda da insanın mitokondrilerinde genlerinde intronlar olmur. Ve heterojen nüve RNT'sinin müxtəlif variantlarda kəsilməsi onun ekson intron kompleksinin tərkibində ciddi dəyişikliyə səbəb olur. Nəticədə eyni bir genin gen məhsulları özündə deməli eksonların müxtəlif dəstlərini saxlayır və sintez olunan zülallar yaxın olsalar da fərqlidir. Genin əsas xassələrinə diskretlik, stabillik, labillik, allellər çoxluğu və yaxud da ki çoxsaylı allelizm və allelizmi deməli ayrıca qeyd etmək olar. Bundan başqa spesifiklik, pleiotropiya, ekspresivlik, penetrantlıq, amplifikasiyanı misal göstərə bilərik. Genlərin təsnifatına gəldikdə, struktur genlər, funksional genləri, sonra unikal genlər,
ev təsərrüfatı genləri, ana effekti genləri, təkrarlanan genlər olmaqla onları müxtəlif təsniflərə bölmək olar. Genom, genom nədir? Orqanizmin bir hüceyrədən olan irsi materialların cəmi onun genomudur. Təkrar edirəm. Orqanizmin bir hüceyrəsində olan irsi materialın cəmi onun genomu adlanır. Genomun başqa bir təyinində isə genom deməli növün haploid xromosom dəstində olan genetik materialların cəmi kimi qəbul edilir. Genom, orqanizmin quruluşu, böyüməsi və inkişafı və digər fizioloji prosesləri haqqında bioloji informasiyanı saxlayır. Genomların əksəriyyəti o cümlədən də insanın genomu və həyatın bütün hüceyrəvi quruluşa malik informasiyaların genomları DNT-dən təşkil olunmuşdur. Və bəzi viruslarda genomun RNT mənşəli olması aşkar olunmuşdur. Eukaryotların genomlarının ölçüləri DNT-də olan nukleotit cütlərinin sayı kimi və haploid genomda DNT-nin deməli pikqramlarla miqdarı kimi istifadə olunur, yəni təyin edilir və insanın somatik hüceyrələrindəki irsi material 23 cüt xromosomlarda yerləşir. Nüvə DNT-si ilə yanaşı hüceyrədə deməli mitoxondriya DNT-sinin də çoxsaylı sürətləri vardır və insanın haploid genomundakı 22 autosom X və Y xromosomlarından biri və mitoxondriya DNT-yi birlikdə onun 3,1 milyard cüt nükleotiddən ibarət genomunu formalaşdırır. Ekaryotlarda bütün genetik informasiyalar praktik olaraq nüvədə, xətti quruluşu xromosomlardakı genlərdə da saxlanılır. Və xromosomların haploid dəstində olan genlərin cəmini göstərməkdən ötürü genom terminini ilk dəfə, deməli Hans Winkler 1920-ci ildə elmə daxil etmişdir və genomun ölçülərinin onda olan genlərin sayına nisbətinə görə genomları çox dəqiq seçilən iki sinifə ayırmaq olar. Birincilərə ölçüləri 10 milyon cüt nukleotid və yaxud da ki 10 megabasis olan kiçik genomlar aiddir. İkinci sinif genomlar özündə 100 deməli megabasis və yaxud da ki daha çox nukleotid cütlərini birləşdirir. İnsanın mitoxondriya genomuna gəldikdə, deməli mitoxondriyalar növbədə DNT-dən nisbətən asılı olmayan mitoxondriya DNT-si vardır və insan hüceyrələrinin funksiyalarından asılı olaraq hər birində halqa şəkilli mitoxondriya DNT-sinin 5-10 sürəti olur. Və bütün mitoxondriyalar mitoxondriya DNT-lər və onlarda gen ana xətti ilə yumurta hüceyrədən irsən keçir və insanın hər bir mitoxondriya DNT-sinin molekulları təqribən deməli 16569 cüt nukleotiddən təşkil olunmuşdur. Və hər bir mitoxondriya DNT-sində 37 gen vardır ki, onlardan da 13 gen zolalları kodlaşdırır. 22'si ise deməli N-RNT-nin genləridir ki, 2 gen deməli burada 12S və yaxud da ki 16S ribosom RNT-lərini kodlaşdıra bilir. Jacobmanın nəzəriyyəsi. Genlər hüceyrədə necə fəaliyyət göstərirlər? Yəni onların ekspressiyası, yəni onların əlamət və xassələrinin meydana çıxırılması necə həyata keçirilir? Genlərin ekspressiyası 1961-ci ildə iki fransız alim Jacob François və Jacques Lucien Monod tərəfindən aşkar olunmuşdur ki, onlar deməli Escherichia coli, yəni bağırsaq çöpü bakteriyalarının üzərində tədqiqatlar aparmışlar və aparmaqla bu tədqiqatlar nəticəsində bir nəzəriyyə irəli sürmüşlər. Buna Jacob-Monod nəzəriyyəsi ilə hal-hazırda dünyada məşhurdur və bu nəzəriyyə iki mexanizmlə izah olunur. Jacob-Monod nəzəriyyəsində birincisi deməli allosterik və ikinci isə repressiya və depressiya və yaxud da ki operon mexanizm, yəni operon mexanizmindən ibarətdir. Ümumiyyətcə ekranda laktozanın mənimsənilmə mexanizmini görürsüz. Şəkildə canlı orqanizmlərin hüceyrələrində genlərin fəaliyyəti operonun aktiv və yaxud da ki qeyri-aktiv olması ilə, yəni müəyyən edilir. Və şəkildə də bağırsaq çöpünün qalaktoza ilə deməli bağlı onu parçalanma mexanizmini görürsüz. Və ekranda bağırsaq çöpü bakteriyasının rahat olaraq
glikoza mühitində inkişaf edirlər və onlar hüceyrə tərkibində glikozanı son məhsullara qədər parçalaya bilən bədənlərində deməli fermer vardır. Lakin Jakobmanın nəzəriyyəsində qeyd edirlər ki, bu alimlər xüsusi olaraq glikoza mühitindən deyil, bakteriyaları laktoza mühitində saxladılar. Və laktoza özü, deməli mürəkkəb şəkər olub, iki molekul galaktoza və glikozadan ibarətdir. Əgər mühitdə yalnız laktoza olarsa da, o halda bakteriya hüceyrəsi məcburiyyət əsasında onlar laktozadan istifadə edə bilirlər. Və bunun üçün də onlarda xüsusi gen vardır ki, laktozanı parçalayır. O genlər, birincisi ekranda da diqqətlə baxsanız görə bilərsiniz. Beta galaktidaza, sonra ikinci gəlir, deməli permeaza fermenti və üçüncü isə asetil transferaza fermentidir. Deməli operon mexanizmi. Şəkildə baxsanız diqqətlə, deməli görərsiniz ki, şəkil iki hissəyə təxminən ayrılıbdır. Yəni operon mexanizminin əsasında birinci hüceyrələrdə genlərin ekspresiyası necə həyata keçirilir mexanizmini sadə dildə deməli nəzərinizə çatdırmaq istəyirəm, izah etməyə çalışıram. Yəni məsələn birinci şəkildə DNT molekullarının sxematik təsviri verilib. Yəni bax bu uzun çox təəssüf ki, ekranda mən göstərdiyim oxlarla şəkillərdə göstərdiyim izahatlar, yəni bu proqrama əsasən göstərilə bilmir. Yəni siz onu görə bilmirsiniz. Ancaq məsələn ekrana diqqətlə fikir versəz, DNT zəncirinin sxemasını görürsünüz və həmin bu DNT-nin molekullarının sxematik təsvirində, DNT zəncirində aktiv və qeyri-aktiv zənciri vardır, bilirik DNT-nin və aktiv zəncir üzərində sintez olunacaq zolların quruluşu haqqında məlumat yerləşir. Və bu məlumatlar bir sistemin, bir prosesin bütün genlərinin hamısının bir yerdə, yəni bir sahədə, bir-birinin yanında xətvari yerləşmiş olur. Bağırsaq çöpü bakteriyalarında 3 genin şaxələrini görürsünüz ki, onlar, məsələn, bax, ekrana diqqətlə fikir versəz, görərsiniz ki, Z, sonra Y və A ilə işarə olunubdur ki, bunlar birlikdə laktoza genləri adlanır. Və bundan başqa, deməli, həmin eyni zamanda bunlar quruluş genləri də deməli, adlandırılır ki, yəni laktozanı parçalamağa xidmət eləyən quruluş genləri bu sahədə yerləşir. Fermentativ prosesin, məsələn, bir fermentativ prosesin quruluş genləri bir-birlərini, deməli, eyni zamanda yanında xətvari yerləşməklə bərabər, deməli, onlardan öndə yerləşən xüsusi bir sahə molekullar. Həmin buna operator gen deyilir. Məsələn, baxsaz, qırmızı rəngdə, yəni göstərilib də operator genlər. Yəni, operator gen, deməli, hər bir fermentativ prosesin quruluş genləri operator genlə birlikdə operon əmələ gətirir. Yəni, operonu əmələ gətirirlər. Həmin bu quruluş genlərin funksiya göstərməsi operonun işlək olub-olmamasından, yəni aktiv və yaxud da ki, bloka salınmasından, bloka alınmasından asılı olur. Yəni, operonun aktiv və yaxud da ki, onun bloka alınmış vəziyyətində olması DNT-nin zəncirində başqa bir sahədən asılıdır. Yəni, o sahədə regulator gen deyilir və tənzimləyici və yaxud da ki, tənzimləyici gen. Bax, bu ekrana da diqqətlə fikir versəz, görərsiniz ki, DNT zəncirində regulator gen, sonra gəlir promotor, sonra operator gen, sonra bu laktoza genləri yerləşir. Yəni, şəkilə diqqətlə fikir versəz, dediklərim sizə daha aydın şəkildə, deməli, aydın olacaqdır. Ümumiyyətcə, regulator və yaxud da ki, tənzimləyici gen bir gen olaraq fəaliyyət göstərən məlumat RNT-si sintez etməyə qabildir. Regulator genin sintez etdiyi transkripsiya nəticəsində mRNT ribosoma gəlir. Və ribosomlarda onların əsasında zülal sintez olunur ki, buna da aktiv repressor formasını, məsələn, ekranda görürsünüz. Bax, qırmızı rəngdə qeyd olunan, işarə olunan şəkildəki aktiv repressor, yəni zülal sintez olunur ki, bu aktiv repressor zülal
deməli operator genlərlə birləşmə xassəsinə malikdir. Şəkildən gördüyünüz kimi oxla işarə edilibdir. Yəni aktiv repressor gəlir operator geni birləşir. Və RNT polimeraza fermentin sistemə aferona promotor adlanan sahədən daxil olur. Əgər operator gen repressor gen tərəfindən tutulubsa da, o halda RNT polimeraza, yəni burada promotor sahəyə birləşə bilmir və həmin bu deməli RNT polimeraza fermenti şəkildən də göründüyü kimi